Fransa Senatı ötən gün hökumətə Qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasının zəruriliyi ilə bağlı müraciəti özündə əks etdirən qətnamə qəbul edib. Heç bir hüquqi əhəmiyyət daşımayan bu qətnamə ilə bağlı bu gün Milli Məclisdə də müzakirələr aparılıb və parlamentimiz Fransa Senatına etiraz edib. O cümlədən Fransa'nın atətin minus qrupunun həmsədirliklərinə yaraşmayan hərəkətləri ilə bağlı etiraz həmin bəyanatda əksini tapıb. Bəyanatın hazırlanması üzrə yaradılmış işçi qrupun rəhbəri Millət vəkili Cəvanşir Feyziyev studiyamızdadır. Cəvanşir mənim xoşlayıramız. Çox sağ olun. Bəyanatla bağlı bu gün e, xeyli geniş müzakirələr aparıldı və Real TV e, bu müzakirələri canlı birbaşa yayımda yayımladı. E, bir çox təkliflər səsləndi, o cümlədən ATİM minus qrupunun həmsədrliyi ilə Fransanın uzaqlaşdırılması ilə bağlı. Yəni əvvəlcə bəyanatı şərh eləyək, sonra digər məsələlərə keçərik. Bəli. Sizin də qeyd etdiyiniz kimi bəyanatın meydana çıxmasının əsas səbəbi dünən Fransa Senatında qəbul olunmuş qətnamədir ki, vəmən qətnamə ilə Fransa senatorları Fransa hökumətindən e, Qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasını xahiş edirlər. Və e, Milli Məclisin bugünkü iclasında Milli məclis tərəfindən cavab bəyanatının hazırlanması üzrə xüsusi komissiya yaradıldı və həmin komissiyaya Beynəlxalq münasibətlər komitəsinin sədri e, cənab Səməd Səidov rəhbərlik etdi Bə və məlum hə... oldu siz rəhbərlik etdi. Bəli, Səməd Səidov bu rəhbərlik altında komissiya e, bəyanatın mətnini hazırladı. Və bəyanatın mətnində əslində müzakirələr zamanı deputatlar tərəfindən səsləndirilmiş fikirlər, təkliflər öz əksini tapdı və biz həmin bəyanatda Fransa Senatının qəbul etdiyi qərarın Fransa'nın dünyadakı roluna və yerinə uyğun gəlmədiyini qeyd etdik və xüsusilə Fransa'nın AT Minsk qrupunun həmsədri olaraq bu müzakirədə vasitəçilik missiyası ilə bir-araya sığmadığını qeyd etdik. Biz həmçinin qeyd etdik ki, Fransa dünyanın bir çox bölgələrində millət etnik azlıqlara qarşı çoxsaylı hərbi cinayətlər törətmişdir, insanlığa qarşı cinayətlər törətmişdir. Tarixi soyqırımı törətməklərlə doludur. Bəli, və tarixində belə qara səhifələr olan bir dövlətin senatı, ə bölgədə sülh yaratmağa çalışan, bölgəni bütövlükdə inkişaf etdirməyə can atan Azərbaycan haqqında belə böhtan və şər dolu bəyanatın, qərarın qəbul edilməsi yol verilməzdir. Çünki həmin qətnamənin mətnində birincisi Türkiyəyə çox böyük hücumlar edilir və daha sonra Azərbaycanın güya ki həm Türkiyə silahlı qüvvələrindən, həm də yaxın şərq ölkələrindən gətirilmiş muzdulardan güya istifadə etdiyi vurğulanır. Yəni qətnamənin mətni başdan ayağa yalan və böhtanlar üzərində qurulub və yalan və böhtan arqumentlərinə əsaslanaraq Fransa Senatı hökumətdən xahiş edir ki, belə bir addım atsınlar. Bu addım əlbəttə atıla bilməz. Biz düşünürük və atılarsa bu Azərbaycanın ərazi bütövlüyünə qarşı e, hörmətsizlik olacaq. Beynəlxalq səviyyədə Azərbaycanın tanınmış sərhədlərinin toxunulmazlığı üçün təhdid olacaq. Və digər tərəfdən o zaman Frans Atatin Minsk qrupunda Fransa'nın yeri olmayacaq. Və biz bunu nəzərə alaraq Milli Məclis bəyan etdi ki, Azərbaycan hökuməti Fransa ilə aramızda mövcud olan siyasi və iqtisadi münasibətlərə yenidən baxsın Hı -hı. və eyni zamanda ADEMS qrupu həmsədirliyi ilə Fransanın uzaqlaşdırılması üçün ATƏT-ə müraciət etsin. Bu elə, eee, düşünürəm ki, kifayət qədər ölçülüb biçilmiş bir bəyanatdır. Hı -hı. Və bu bəyanatın davamı olaraq Azərbaycan ə, hökumətinin atacağı hər hansı bir addımı Milli Məclis bəyan edəcək. Deməli, bir haşiyə çıxım. Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Fransa Senatının qətnaməsindən munasibət bildirib. Hulusi Akar deməli bildirib ki, Fransa Senatının qəbul etdiyi qətnamə Qarabağ probleminin niyə 30 ildir həllini tapmadığının açıq göstəricisidir. Bə. Fransa atəti Minsk qrupunun həmsədri olaraq bir tərəf olmalı idi. Bu qətnamə isə bunun belə olmadığını, Fransanın Dağlıq Qarabağ məsələsində həllin yox, problemin bir parçası olduğunu bir daha göstərdi. Ərmestanın hərbi təxribatı və sentyabrın 27-sindən Azərbaycan ordusunun başlatdığı əks-həmli əməliyyatının ilk gününə başlayaraq Fransa tərəfi elə prezident səviyyəsində də, nazirlər Bəl. səviyyəsində də və son olaraq parlament səviyyəsində də əslində tərəf olduğunu göstərdi Bəl. və noyabrın 10-nda imzalanmış sazişdən sonra Fransa prezidentinin Hayastan fondunun xeyriyyə aksiyasında iştirak etməsi və bu digər göstəricilər Bəl. onu göstərir ki, Fransa əslində ə, bu nizamlama prosesində tərəfdir və bizim ə, qarşı tərəfimizdir. Bəli. Mən əminəm ki, əslində müzakirənin uzun illər arzında, yəni 30 il arzında həll olunmamasının səbəblərindən biri də elə məsbudur. Çünki əslində 92-ci ildə ATİM qrupu yaralandı. Amerika Birləşmiş Ştatları, Fransa və Rusiya həmin qrupa həmsadr təyin oldular ki, qısa bir zamanda bu müzakirə həllini tapsın. Hı -hı. Və bu gün müzakirə həll oldu, amma müzakirənin həll ediləndən ibarətdir. Elə məs 1993-cü ildə BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilmiş qatnamələrin həyata keçirilməsindən ibarətdir. Yəni bu dörd qatnaməni 30 il ərzində, 30 ilə yaxın bir müddətdə bu üç dünyanın ən qüdrətli dövlətləri həyata keçirə bilmədilər. Bu o deməkdir ki, onlar həyata keçirə bilmədilər. Bu o deməkdir ki, onlardan kimsə və ya hamısı birlikdə Bu qatnamələrin həyata keçməsini istəmədilər sadəcə. Və bu gün Fransa da baş verən hadisələr 27 sentyabrdan sonra Fransa cəmiyyətində, Fransanın müxtəlif siyasi e, dairələrində baş verən canlanmalar onu göstərir ki, bu münaqışanın çözülməsində maraqlı olmayan tərəflərdən biri və bəlkə də birincisi elə Fransa Respublikası imiş. Çünki e, Fransa Respublikası indiki vəziyyətdə belə addımlar atırsa bu çox şübhəli görünür. Birincisi çox gülməli bir vəziyyətdir. Azərbaycan və Ermənistan münaqişə tərəfləridir. Və münaqişə tərəfləri hər biri öz imzasını bu bəyanatın altında qoyub və müharibəni dayandırıb. Yəni BMT Təhlükəsiz Şurasına nə lazım idi? Sülh. Sülhə baş verib, sülh baş tutub və ən maraqlısı ondan ibarətdir ki, müharibədə məğlubiyyətə uğramış Ermənistan özü dövlət rəhbərləri səviyəsində imza atıb, amma Fransa rəhbərliyi hələ də bu münaqişələrin davam etdirilməsində maraqlı görünür. Bu Ermənistandan daha çox Erməni olmaq deməkdir. Yəni amma əlbəttə bizə aydındır ki, Fransanın bu cəhətləri Ermənistanla nəsa fayda verməklə bağlı deyil. Yəni Ermənistan Fransanın gündəliyində bəlkə 100-cü yeri tutur. Fransanın cəhətləri tamamilə başqa bir istiqamətlər cəmləşib. Fransa Son illerde dünya miqyasında itirdiyi nüfuzunu hər addımda bərpa etməyə can atır. Əgər son illərin sadəcə hadisələrinə nazar yetirsək, ə. Livan'da, Liviyada, eləcə də Suriya ənosunda, Şərqi Aralıq dənizində Fransa dəfələrlə Türkiyə ilə üz-üzə gəlib. Və Türkiyə adaletli bir mövqe sərgiləyən dövlət kimi və regionun ən gözlü dövləti kimi bu mübahisələrdə öz sözünü deyib və ıı, bütün dünyada görülür ki, Türkiyə həmişə ədalətin yanında olub. Məsələn, Liviyada qiyamçı generalı Fransa prezidenti gəlsə sarayında qəbul etdiyi bir zaman ıı, Türkiyə prezidenti öz qoşullarını Liviyaya yeritdi və legitim BMT tərəfindən bəslərinlə. tanınmış legitim hökuməti müdafiə etdi və Fransa hökuməti həmin münacaşadan geri çəkilməli oldu. Bütün bunlar Fransa siyasəti üçün əlbəttə xoşa gəlməyən yubçaq desək hallardır. Və Fransa siyasəti üçün iflas deməkdir. Və ona görə də bu münaqişədə də 30 il davam etdiyi Fransa heç bir töhfə verə bilmədi bu münaqışanın çözülməsinə. Amma hərbi mühallətlər başlayandan sonra e, Rusiya və Türkiyə arasındakı anlaşma gətirib ona çıxartdı ki, e, münaqişə tərəfləri olan Ermənistan və Azərbaycan hər ikisini qanaə edən şərtləri imzaladılar. Və beləliklə Fransa və Amerika sadəcə bu münaqışanın həlli prosesindən kənarda qaldı. Bu gün Fransa hakimiyyəti, o cümlədən Fransanın prezidenti Emmanuel Macron bu uğursuzluğu qəbul edə bilmir və çalışır ki, bu münaqişə ilə bağlı Fransanın adı münaqişənin گویا çözülməsinə töhfə vermiş bir dövlət kimi çəkilsin, hərcində ki belə deyil. Biz görürük ki 3 həmzadər dövlətdən yalnız Rusiyanın bu münaqişənin çözülməsində müsbət rolu oldu və qardaş Türkiyənin nə Amerika Birləşmiş Ştatları ətrafında baş verir həsirə. Fransadan çox uzaqdır. Bəli, bəli. Türkiyə region dövlətidir. Həm Ermənistanla, həm Azərbaycanla sərhədləri var və digər tərəfdən Türkiyənin Cənubi Qafqaz regionunda maraqları olması çox təbiiidir. Bu regionun dövlətidir. Digər tərəfdən tarixi münasibətlər sisteminə baxmış olsaq, Ermənistan-Rusiya münasibətlərini Türkiyə-Azərbaycan münasibətləri bir növ balanslaşdırmış olur. Və eyni zamanda Türkiyənin bu münaqişənin çözülməsi ilə bağlı proseslərə cəlb olunması münaqişənin çözülmesində maraqlı olmayan Fransanı qərarlaşdırdı prosesdən. Bu gün Senatda belə bir qərarın qəbul olunması Fransa hökuməti ilə ona görə lazım deyil ki, onlar Dağlıq Qarabağ Respublikası adlandırılan adı olub özü olmayan bir qurumu təmsil edir. Separatçı qurumu. Baya. Yox. Sadəcə bu qatnamanı əlində bayraq tutub yenidən Minsk qrupunun fəaliyyətini canlandırmağa çalışacaq Fransa. Hər kəs biz bilirik ki, Azərbaycanın ən azından Fransanın e, Minsk qrupundakı fəaliyyətinə heç bir ehtiyacı artıq yoxdur. Çünki biz öz işimizi görmüşük. Biz öz torpaqlarımızı işğaldan azad etmişik və indən sonrakı mərhələdə də sülh prosesini davam etdirəcəyik və 1 milyon artıq e, məcburi köçürül soydaşlarımızı öz doğma torpaqlarında məskunlaşdıracağıq. Və buna heç kim mane ola bilməz, o cümlədən nə Fransa senatırı, nə Fransa hökuməti bu proseslərin qarşısını ala bilməz. Amma Fransa'nın bu bütün bu əməliyyatlarda heç bir müsbət rolu olmadığıdır biz də gördük, dünya da gördü və bundan sonra Fransa'nın e, proseslərə müdaxilə etməsi və orada hər hansı bir şəkildə iştirak etməsi e, əslində bizə belə bir ehtiyac yoxdur. Biz bunu istəmirik. Ermənistan da öz növbəsində məhələ gəlir ki, bu kimi siyasi oyunlardan heç bir fayda götürə bilməz. İstər Senat qəbul etsin, istər Milli Assambleya qəbul etsin, istər hətta Fransa dövləti özü belə tanıtsın bu qondarma qurumu bu Ermənistanə heçnə verməyəcək. Əksinə Azərbaycan Ermənistan münasibətlərinin normallaşdırması prosesini ləngidəcək və Ermənistan indi olduğu acınacaqlı vəziyyətdə daha uzun müddətə qalmalı olacaq. Ona görə Ermənistan siyasətçiləri də yaxşı düşünməlidir. Onlar e, hansı e, hərəkətlərə təhrik edilirlər? Xarici ölkələrin siyasətçilərini və bu onlara müsbət və ya mənfi nə verə bilər? Onlar hələ də bəziləri düşünürlər ki, həmçinin bir icra nümayəndəsi səviyyəsində, həmçinin bir bələdiyyə sədri səviyyəsində qondarma qurumun tanınması ilə onlar nəyəsə nail ola bilərlər. Amma belə bir qurum artıq mövcud deyil bizim aləmimizdə. Biz öz torpağımızda öz sürən hüquqlarımızı bərpa etmişik. Ona görə də bu cəhdlər hamısı faydasızdır. Əksinə, bölgədə sulhun möhkəmlənməsinə xəlalət edir. Amma ə, xüsusi qeyd eləməyə ehtiyac var ki, heç bir hüquqi ə, ə, əhəmiyyəti yoxdur bu sənədin, çünki bu yalnız tövsiyə xarakterli daşıyır və bundan dərhal sonra Fransa Xarici İşlər Nazirliyi ə, dərhal bəyanat verdi ki, bu rəsmi Parisin ə, siyasətinə təsir göstərməyə baxmayaraq ki, Ermənlər bu bayram kimi qeyd eləyirlər Fransa Senatında. Yəni yenə də həmişə olduğu kimi Ermənistan rəhbərliyi öz auditoriyasını, öz ictimaiyyətini aldadır. Ya bu kimi qətnamələrin qəbulu ə, məsələn Amerikada hər hansı bir şəhər soveti, hər hansı bir nəbəlim kənd soveti ya icma ə, şurası da belə qərarlar qəbul etdirirlər. Heç başa düşmürəm ki, bu onların nəyini lazımdır. Yəni bunlar heç bir hüquqi qüvvəsi olmayan kağız parçalarıdır, sənəd deyil. Ona görə deyirəm ki, Ermənistan rəhbərliyi oturub düşünməlidir ki, Bu taxribatçı hərəkətlərini davam etdirmək mi ona daha çox sərf edir ya e, Azərbaycanla münasibətlərini normallaşdırmağa başlamaq ona daha çox fayda gətirə bilərdi. Mən düşünürəm ikinci yol daha faydalı olardı Ermənlər və Ermənistan üçün. Prezident İlham Əliyev e, həm işğaldan azad olunmuş Ağdam şəhərindəki çıxışında, hansı ki, e, dağıdılmış məscidin qarşısında da. danışırdı və e, ötən gün Kəlbəcər rayonunun işqaldan azol olması ilə bağlı xalqa müraciətində e, qeyd elədi ki, qərb ölkələri xüsusilə Fransa e, Dağlı Qarabağ ərazisində guya ermənilərə məxsus olan el tarixi bəli saxtalaşdırmaqla dedikləri kilsələrin e, qorunması ilə bağlı guya narahatdılar. Falan, belə bəyanatlar da məncə e, həm də bu münaqişənin həllə doğru getməsindən olan narahatlıqlardan irəli gəlir. Şübhəsiz ermənilərin Kəlbəcərdən çıxmaq ərafəsində Dünya mediasına belə bir informasiya ötürülməsi, e, sadəcə belə bir iddianı saçlandırması, o o bu günlə bağlı deyil. Əgər biz Ermənlərin Qafqazdakı 200 illik tarixinə baxsaq, onlar həmişə hər hansı bir hadisəni bu başdan yarım rəsmi vəziyyətə gətirir və daha sonra ona istinad edərək növbəti addımlarını atırlar. Bu gün bu bəyanatı Ermənlər verdi. Dünyanın müxtəlif bölgələrindən buna reaksiyalar oldu. Mən inanıram ki, əlbəttə inanmaq istəməzdim amma inanıram ki, bir, bir neçə onillik keçəndən sonra yeni erməni siyasətçiləri deyəcəklər ki, o zaman bizim ata-babalarımız kəlbəcərdən çıxanda orada maddi, tarixi, mədəni iş qoyublar. Hansı ki Qafqaz albanları Hansı ki saxta bu olacaq saxta istinad. Bax erməni ədəbiyyatında yazılanların hamısı istinad nöqtəsi saxtadır. Hətta 1915-ci ilin genosidini əsaslandırmaq üçün dırnaq arası genosidini əsaslandırmaq üçün onların gətirdiyi bütün dəlillərin kökü yoxdur. Onlar hansısa bir xarici gücün ki, e, siyasətçinin və ya yazışının əsarına istinad edirlər, amma belə bir əsər ümmetliç vaxt mövcud olmayıb. Ya yani belə e, üsullardan ermənlər e, istifadə edidilər. Onların danışdıqları, yazdıkları, dünyaya təqdim etdikləri hər bir şey saxtadır. Onların real tarixi də bu bölgədə yaşayanlar bilir. Yəni biz bilirik. Eee nə zaman Cənubi Qafqaz oğlar yerləşdiriliblər, necə qarşılanıblar, necə burada yaşamğa başlayıblar və bu gün nə olduqlarını da bütün dünya görür. Ona görə də bu kimi cəhətlər yersizdir, amma cənab prezidentin söylədiyində bir həqiqət çox güclüdür. Baxın, bu həm də Azərbaycan da Avropa institutlarına, Avropa dövlətlərinə, Avropa siyasətinə ümmetlə E, heyran olmuş. Bəzi e, siyasətbazlar üçün çox önəmlidir bunu e, hiss etmək, görmək. Heç bir Avropa dövləti Azərbaycanda olsun, ümumiyyətlə Cənubi Qafqazda olsun, dünyanın istəndən bölgəsində olsun, hansızsa bir müsəlman tarixi abidəsinin qorunub saxlanması üçün heç vaxt heç bir çağırış etməyib. Və cənab prezident öz çıxışında göstərdi ki, bizim məscidlərimizi hansı vəziyyətə gətiriblər. Necə bizim dinimizi ələ salıblar. Necə? Bizim mənəvi sərvətimizlə onlar e, bu cür hərəkətlər, yol verilməsə hərəkətlər ediblər. Bütün bunlara baxmayaraq hələlik heç bir Avropalı siyasətçi bu baxımdan bizim mənfaiyyimizdən çıxış etməyibdi. Bizim mədəni, tarixi abidələrimizin mühafizə olunmasının evet. zəruriliyini heç vaxt ilə gətirməyiblər. Ona görə də biz özümüz bizə lazım olanı bilməliyik və bilməliyik ki, Avropa siyasətinin dünyaya təqdim etdiyi faktlar həmişə doğru deyil. Avropa siyasətində bizim bölgamızda baş verən hadislərə münasibət heç də həmişə obyektiv deyil. Və o cümlədən xüsusilə bizim ölkənin daxilindəki ölkə daxili siyasətimizə edilən müdaxilələr də heç vaxt xoş niyyətdən irəli gəlmir. Minnətdaram Cəvanşir müəllim, bu gün gərgin gün idi sizin üçün, həm parlamentin izləsi həm e, komissiyanın tərkibində iştirak bəyanatın hazırlanması. Buna baxmayaraq e, gəldi studiyamıza və suallarımızı cavablandırdı. Xatırladım ki, ötən gün Fransa Senatı hökumətə qondarma dağlıq Qarabağ Respublikasının tanınması ilə bağlı tövsiyə xarakterli daşıyan qətnamə qəbil idi. Bu gün Azərbaycanın Milli Məclisi Fransa Senatına öz etirazını bildirib, etiraz bəyanatının hazırlanmasında iştirak edən komissiyanın üzvü Millət vəkili Cavanşir Feyziyev studiyamızda idi və Fransa Senatının bu e, qətnaməsini şərh etdirdi. Sağ olun.